Azerbaycan'a büyük bir təsir dairəsi yarattı. Azerbaycan'da her halda dövlət çevrilişinin, hərbi qiyamın baş verməsi nəticəsində Azerbaycan öz demokratik dəyərlərini itirə bildi və itirdi də təbii ki. Lakin bilirik ki, Azerbaycan 15 iyundan sonra, yəni oktyabr ayının 3-dən etibarən Azerbaycan yeni mərhələyə qədəm qoydu. Azerbaycan çox şaxəli bir siyasi xətt yürütməyə məcbur oldu. Təbii ki, burada İslam dünyasına, Türk dünyasına və Qərb dünyasına inteqrasiya məsələsi var idi. Və mən düşünürəm ki, Azərbaycan həmin dövrdə Avropa Şurasının Parlament Assambleyasının üzvü oldu 2001-ci ildə və 2013-cü ildə Azərbaycan təbii ki, Nazirlər Sovetinə sədrlik elədi. Və bilirsiniz ki, Azərbaycan Avropa məkanında ilk idman yarışı olan Avropa oyunlarını 2015-ci ildə həyata keçirdi və 2016-cı ildə isə Azərbaycan 6 il dalbadal demək olar ki, beynəlxalq avtomobil yarışı olan Formula 1 yarışlarını keçirdi. Bundan əlavə Azərbaycan musiqi, mədəniyyət sahəsində ən uğurlu addımlardan biri təbii ki, Avroviziya mahnı yarışmasının Azərbaycanda keçirilməsi oldu. Və 2011-ci ildə keçirilən Avroviziya mahnı yarışması da Azərbaycan üçün bir təcrübə oldu. Digər tərəfdən bilirsiniz ki, idmanın başqa sahələri üzrə, xüsusilə idmanın şahı sayılan futbol üzrə UEFA Çempionlar Liqasının, UEFA Kubokunun və UEFA Avropa Çempionatında da Azərbaycan təşkilatçı ölkə oldu. Və xüsusilə son 2 il ərzində Azərbaycan futbolunda böyük bir irəliləyiş oldu. Və xüsusilə Azərbaycan klubları, Qarabağ Futbol Klubu, Qəbələ Futbol Klubu, Karvan Futbol Klubu və Neftçi Futbol Klubu final mərhələsinə, UEFA Kubokunun, UEFA Çempion Liqasının final mərhələsinə vəsiqə kazandı. Və bu da Azərbaycan futbolunun idman məkanında Avropaya inteqrasiyasını göstərən bir amildir. Digər tərəfdən, Azərbaycan 94-cü ildə böyük neft kontraktlarını imzaladı və bu neft kontraktlarının hesabını Azərbaycanda dövlət büdcəsi, təbii ki, qeyri-neft sektorunun inkişafı istiqamətində 2004-2008, 2009-2013 və 2014-2018 və 2019-2023-cü il dövlət proqramları qəbul edildi. Və təbii ki, 92-93 Ağdərə və Horadiz əməliyyatları və 2016-cı il aprel əməliyyatı və 2000 təbii ki, 20-ci il dəmir yumruq əməliyyatı Avropa məkanında böyük bir düşüncələrdə dəyişiklik yaratdı. Çünki Rusiyanın əsarətində qalan ərazilərimiz tamamilə azad edildi və mən düşünürəm ki, demokratiya samitimizə dəvət olunmamamızın bir digər səbəbi də təbii ki, Azərbaycanda Rusiya meyilli müxalifətin Azərbaycanda yaratmış olduğu siyasi məhbus probleminin yaradılması və SSRİ elitasının Azərbaycanda korrupsiya şəbəkəsini yaratmasıdır və xüsusilə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həyata keçirilən icra hakimiyyəti və nazirlərlə bağlı aparılan əməliyyatlar da göstərir ki, Dövlət Təhlükəsizlik Xidməti Rusiyanın kəşfiyyatına, Rusiya xüsusi xidmət orqanlarına xidmət edən bir çox icra başçılarını, bir çox nazirləri həbsinə qərar verdi. Bütün bunlar əslində Avropa məkanına inteqrasiyası üçün hazırlanan bir plan idi. Təbii ki, Azərbaycan quru sərhədləri olaraq Türkiyə vasitəsilə, Gürcüstan vasitəsilə Avropaya inteqrasiya etmək istəyir. Əlbəttə, bunun üçün böyük maneələr var. Digər tərəfdən bilirsiniz ki, Gədəbəy rayon icra hakimiyyətinin başçısı, keçmiş başçısı və təbii ki, birinci Qarabağ qazisi Salih Rüstəmlinin rüşvətxorluq və korrupsiya hallarına yol verdiyinə görə həbs olunmuşdu və bununla bağlı olaraq etiraz aksiyası şəhərin mərkəzində icazəsiz şəkildə baş tutdu və bu icazəsiz və ictimai yasayışı pozan aksiya təbii ki, hüquq-mühafizə orqanları tərəfindən qarşısı alındı. Bütün bunlara baxmayaraq, həmin aksiyada iştirak eləyən, həmin aksiyanı təşkil eləyən təbii ki, birinci Qarabağ müharibəsi qazisi və keçmiş Binəqədi rayon icra hakimiyyətinin sədr müavini Tofiq Yaqublu da iştirak edirdi və Tofiq Yaqublunun döyülməsi halları təbii ki, Rusiya FSB-si tərəfindən həyata keçirilən bir təxribat planı idi. Təbii ki, bizim dövlət qurumlarımızda xeyli Rusiya FSB-sinə xidmət edən insanlar var.
və bunlar dövlət təhlükəsizlik xidməti tərəfindən araşdırılması vacib olan məsələlərdir və biz bu məsələlərə qarşısı deyilik. Bütün bunlara baxmayaraq, heç bir kütləvi medialarda Rusiya FSB-si tərəfindən təxribat planın əsasında və təbii ki, 15-də baş tutacaq Azərbaycan və Ermənistan rəhbərləri arasında keçiriləcək Brüssel görüşünə bir zərbə oldu. Brüssel görüşünə gəldikdə isə bu görüşün əsas məqsədi Dağlıq Qarabağ məsələsinin həllidir və sərhədlərin demarkasiyası və ratifikasiyası məsələsi var. Təbii ki, Azərbaycanla Ermənistan arasında sərhədlərin açılması məhz Şərqi və Qərbi Zəngəzur dəhlizinin Azərbaycana təhvil verilməsi hesabına baş verdi. Çünki bilirsiniz ki, müharibə kapitulyasiyası 10 noyabr sazişini imzalayan Rusiya üzərinə götürdüyü Birləşmiş Millətlər Təşkilatının 4 qətnamələrini yerinə yetirməlidir. Təbii ki, öz qoşunlarını Xankəndi, Xocalı, Əsgəran, Ağdərə, Xocavənd ərazilərindən çıxarmalıdır. Biz bu tələbi Avropanın rəsmi dairələrinə çatdırmalıyıq. Ermənistan da təbii ki, gümrü ərazisində Rusiyanın hərbi bazasını çıxarmalıdır və bu Ermənistan-Azərbaycan arasında sülh münasibətlərinin, qardaşlıq münasibətlərinin, dostluq münasibətlərinin qurulmasına kömək edəcək. Əlbəttə ki, biz bir görürük ki, Ermənistan tərəfi, Ermənistan hakimiyyəti artıq özünü də demokratiya samitinə hazırlayır. Bütün bunlara baxmayaraq, Ermənistan faktiki olaraq tam təmiz şəkildə 10 noyabr sazişini imzalamayaraq, əslində işğal etdiyi Azərbaycan ərazilərini tamamilə Rusiyanın nəzarətinə verməyə nail oldu. Bu, bizim həm acımıza və həm də ürək ağrıdan bir məsələdir. Çünki 10 noyabr sazişinin müddəalarında bu ərazilərin tamamilə Rusiya sülhməramlı qüvvələri nəzarətinə verilməsi nəzərdə tutulur. Təbii ki, işğal olunan ərazilər vaxtı ilə Ermənistan Respublikasının rəhbərliyində yer alan Qarabağ cuntasının səyi ilə baş verib. Bütün bunlara baxmayaraq, biz Brüssel görüşündə bütün bu məsələlərə toxunmalıyıq və Türkmənçay müqaviləsinin, Gürcüstan müqaviləsinin, Kürəkçay müqaviləsini imzalayan Rusiyanın işğalçı niyyətlərində olduğunu Brüssel görüşündə Amerika Birləşmiş Ştatları və Fransa rəsmilərinə bildirməliyik. Mən düşünürəm ki, təkbətək Ermənistanla görüşündə də bu məsələlər xüsusi toxunulmalıdır. Bilirsiniz ki, Soçi görüşündən sonra Azərbaycan Aşqabad samitinə getdi və Aşqabad samitinə getdiyi bir dövrdə Qaraheybətdə Rusiya FSB-si tərəfindən Azərbaycanın 16, daha doğrusu 14-də yaxın pilotları, xüsusilə PUA raketlərini idarə edən insanlar terora məruz qaldılar və bu terrorla bağlı bugünə qədər rəsmi bəyanat, rəsmi mövqe və Rusiya Federasiyasının prezidenti Vladimir Putin cənablarının heç birinin rəsmilərinin Azərbaycan rəhbərliyinə baş sağlığı mesajını görmədi. Bu o deməkdir ki, bu mesajın gəlməməsinin bizdə belə bir qənaət yaradır ki, bu hadisəni törədən Rusiyadır. Rusiya hər vəzindən Azərbaycanın İslam ölkələri ilə, Avropa ölkələri ilə, Türk dünyası ilə, xüsusilə bu yaxınlarda İstanbulda keçirilən Türk dili dövlətlərin, Türk dövlətlərinin samitində də iştirak etməsi Rusiyanı çox qıcıqlandırıb. Və Rusiya xüsusilə 16 noyabrda daha bir təxribat törədərək bizim